30 il ərzində ermənilər işğal etdikləri Azərbaycan ərazilərində kriminal hadisələr, narkotik vasitələrinin əkilib becərilməsi və buna bənzər digər əməllərə yol verdilər, əl atdılar. Düzdür, Azərbaycan dəfələrlə beynəlxalq arenada bu məsələləri ictimailəşdirdi, amma ermənilər həmin faktları danırdılar. Bugün Qarabağda aşkarlanan narkotik plantasiyaları erməni yalanlarının daha bir sübutu oldu. Ermənilər 30 il ərzində Xocalı torpaqlarında narkotik tərkibli bitkilər əkib becəriblər. Hansı ki bu ərazilərdə vaxtilə Xocalı sakinləri dənli bitkilər yetişdirirdilər. Amma hazırda vəziyyət fərqlidir. 100 hektardan böyük bir ərazi çətənə bitkilərinin plantasiyası kimi istifadə olunub. Digər işğaldan azad olunmuş rayonlarımızda da narkotik vasitələrlə əlaqəli hallar aşkarlanıb ki, orada da müxtəlif yerlərdə narkotik əkilib becərilməsi, yəni xüsusilə marixuana, xaşxaş və digər hallar vardı ki, bunlar da bizim tərəfimizdən aşkarlanmışdı. Və bu hallar daha çox haradaydı? Hərbi hissələri, yəni erməni silahlı birləşmələrinin qanunsuz yerləşdiyi ərazilərdə idi ki, burada buna geniş formada bu işin təşkilinə hazırlıq və digər halda isə bu işin aparılması diqqət mərkəzində onlar tərəfindən saxlanılırdı. Xüsusi kultivasiya üsulu ilə becərilən və marixuananın xam malı hesab edilən çətənə kolu sativa növünə aiddir. Yəni Avropa bazarında ən baha satılan narkotik vasitənin bitkisidir. Qarabazarda 8000 azeynə satılır. Tək bu qurulduqdan sonra marixuana olsa da, amma bunun başqa zənginləşdirilmiş formada digər narkotik tərkibli, psixotrop tərkibli maddələrin hazırlanmasında əsas xam mal hesab olunur. Bu mütəxəssislər də baxıblar, həmin bu narkotik vasitələr onu göstərir ki, ciddi şəkildə qulluq edilib. Vaxtı-vaxtına kultivasiya edilib, sulanıb və ərazi də münbit olduğuna görə burada narkotik vasitənin geniş şəkildə plantasiyasının salınması üçün kifayət qədər şərait və imkanlar var. Plantasiya başdan başa hasarlanıb. Yəni, bu da onu göstərir ki, xüsusi qulluqla və kənardan mühafizə edilir. Yeri də əbəs yerə seçilməyib. Xocalı hava limanının cəmi bir neçə metrliyi. Bu da onu deməyə əsas verir ki, burada yetişdirilən narkotik vasitələrin bitkiləri Avropaya buradan ixrac olunur. İşğal dövründə Xocalı hava limanından istifadə edilməsinə icazə verilməsə də, gizli yollar vasitəsilə narkotik vasitələrin ixracı həyata keçirilib və həmin maddələri idxal edən ölkələr arasında Azərbaycana qonşu olan ölkələr də var. Həmin ərazilərdə yetişdirilən, hazırlanan narkotik vasitələr başqa-başqa ölkələrə tranzit imkanlarından istifadə edilməklə Orta Asiya doğru, Avropaya doğru və digər bütün regionlarda marşrut imkanları hara mümkündürsə həmin narkotik vasitələr bu ərazidən tədarük olunurdu. Başqa-başqa tranzit imkanlar, burada İran amili var, burada Əfqanistan amili var, bəşəriyyət əleyhinə olan bu cinayətlərin təşkilində, aparılmasında, insanların genofondunun məhv edilməsində bax, bu qədər böyük bir sahədə işlər aparılıb. Narkotik vasitələrdən əldə olunan gəlirlə separatçı rejimin silahlandırılması, maliyyələşdirilməsi həyata keçirilib. Hazırda Daxili İşlər Nazirliyi vəziyyətə nəzarət edir və bu kimi yerlərin zərərsizləşdirilməsi istiqamətində işlər aparılır. Səbinə Həsənova, Gündüz Vaqifoğlu, Həsən Eltürk, ARV Xəbər.